Hə, bu oğlanın arxasında bilirsiz kimlər dayanıb? Bu oğlanı heç kim sərhəddən qaytara bilməz. Bax bunu mən burada deyirəm. Mənə kimdənsə saç salmayın. Getdik. Onu yapacağım. Aa. Telefonum sana açık. Bə! Vay qaqa, burada vəziyyət pisdir. Vəziyyət çox pisdir burada. Mənə lazımdır, orada öyle. Bir də orada yox. O niyə deyinirdi? Almıştım maşında yok. Dersen yokladı o adam. Salam olsun buradan bütün qurban olduğum əməkdaşlara. Ay Allah. Hər vaxtınız xeyir olsun. Söykənin maşına salam verir. Nəyə görə rəis, nəyə görə? Rasiyadan xəbər vermiş. Sərhəd keçəndə su yoxlayırlar. Vətəndaş Neysə, ora rəis, nağas rəis. Ay rəis. Mən qayıdıram, keçmirəm rəis. Silah daşımağa, silah lisenziyamız var, silaha daşıyır. Yo, qətiyyən mən silah. Yoxdursa bu barda çoxda silah nədir? Mən də? Mən barda sokumda. Seçdim də poxa da. Kişilik yaraşır denən sənə. Kişilik sən ora yaraşır, sən ora kişilik yara. Vətəndaş Miranda haqlarınızı oxuyuram. Eşidirsiniz məni. Nəyimi? Miranda haqlarınız. Ha, mən ilk dəfədir bölməyə gedirəm. Hayır, rəis, mən Mirinda zat bilmirəm. Mən kola ilə Ona bölürəm. görə elə ona görə deyirəm ki, başa düşəsiniz, biləsiniz haqlarınızı. Mirinda içki deyil. Rəis, vallah, onu mənim maşınıma qoyan nəli qırılsın. Rəis, söz deyim, sizin maşında mahnı olmur. Nə bir də istəsən ki, qəlyan zad düzəldin verin buradan sonra. Qəlyan çəkən deyil, amma mahnı olsa əla olar rəis, vallah. Gedər ha bu dəqiqə. Yoxdur həqiqi. DJ aparatı zad deyil, vətəndaş. Vallahi elə bura gələcəkdim. Ay, mən burada qalacağam indi. Birinci növbədə sənə 5500 dollar cərimə yazıram. Canınız sağ olsun. Bir bəd xəbərim də var ki, Aha. 30 həftəlik həbsə gedirsiniz. Nə qədərlik? 26 dəqiqə nağarım. Neyniyim burada? Ağzım açır. Aa, çıxa bilirəm ki. Oy, tutuldun sabara notda. Gedəcəksən. Oy, bura mənim öz evim kimidir. Sən yox qalaram amma mən burada bu arada bir həftə zat. Amma mən burada qalıram bu arada ömrümün sonuna qədər. Yemək də verirlərsə bu. Oy, restoranı var. Kino teatr buna bax. Oy, belə jacuzzi, hamam.